Azərbaycana Rusiyadan 4 yeni qatar gətiriləcək. Bununla da yeni qatarların sayı 23 olacaq. Bunu Bakı metropoliteninin keçirdiyi brifingdə depolar üzrə iş departamentinin rəhbəri Faiq Əhmədov açıqladı. O, yeni vaqonların alınması ilə bağlı Rusiyanın Metrovagonmar şirkəti ilə əməkdaşlığın növbəti illərdə də davam edəcəyini, onların Azərbaycana texniki xidmət və ehtiyat hissələri ilə bağlı da dəstək verdiyini bildirdi. Metropoliten rəsmisi həmçinin qarşıdakı illərdə digər istehlakçılarla əməkdaşlığın nəzərdə tutulduğunu da qeyd etdi. Briefingdə eyni zamanda Nizami stansiyasında texniki tələblərə cavab verməyən, stansiyanın estetik görkəminə uyğun gəlməyən işıqlandırma sisteminin yenidən qurulacağı da qeyd olundu.